Vətəndaşlar asudə vaxtlarını səmərəli keçirmək üçün iki təkərli nəqliyyat vasitələrindən də istifadə edirlər. Bunların arasında həm elektrosamokat, həm də velosipedləri misal gətirmək olar. Bunun üçün onlar həm şəxsi nəqliyyat vasitələrindən istifadə edir, həm də bu nəqliyyat vasitələrini icarəyə götürə bilir. Ancaq əyləncə üçün istifadə edirəm, yəni öz skuterim deyil, arendaya götürmüşük dostumdan. Ancaq yəni belə icazə verilən yerdə dostumdan əylənirik, sürürük. Belə öz skuterim deyil amma. Bəs nəqliyyat kimi istifadə edirsiniz? Nəqliyyat kimi xeyir. Skuteri mən bir 6-7 ayda olar sürürəm. Ancaq həftə sonları sürürəm. Belə boş vaxtım olanda gəlirəm bulvarda elə dostlarımla bir yerdə sürürük əyləncə üçün. Maraqlıdır. Skuteri icarəyə götürmüşəm. Yalnız velosiped zolağında və yaxud da yol qırağında belə sürürəm. Yalnız əyləncə məqsədi ilə belə bir yerə getmək üçün vasitə olaraq xeyir. Yeri gəlmişkən, bu nəqliyyat vasitələrindən həm istirahət, həm idman, həm də gündəlik hərəkət üçün istifadə olunur. Paytaxt ərazisində bu nəqliyyat vasitəsinə maraq çoxaldığından yollarda xüsusi zolaqlar da salınıb. Bundan başqa parklarda da velosiped və elektrosamokat sürmək üçün əlavə ərazilər ayrılıb. Həm işə gəlmək üçün, həm belə lazım olanda gəl burada özüm belə əylənmək üçün, belə ümumiyyədə şəhərdən işə gəlmək üçün. Məsələn, normalda məsələn metrodan çıxıram, samokat açıram, gəlirəm işə. Yə, belə də şəhərdə sürün, yollar sana daha rahat olur sürmək. Əyləncə üçün əsasən istifadə edirik. Yəni bura gəlmək üçün təzə yollar çəkilib şəhərdə də, oradan istifadə edirik sadəcə. Şəhər boyu var, düzdür hər yanda olmasa da, əsas küçələrdə var, əslində rahatlıq yaradır da bura gəlib çatmaq üçün. İstirahətdir, əyləncədir. Daha yaxşıdır burada velosiped sürmək. Hər yerdə sürürəm velosipedi mən. Yolda... Hələ salınmış yollarda da sürürəm. Hələ salınmış yollarda da sürürəm. Bəli, parklarda. Ən çox əyləncə yerim buradır mənim. Mən velosipeddən gündəlik həyatda nəqliyyat kimi də istifadə edirəm, əyləncə üçün də. Yəni, ikisi bir yerdə. Bulvarda daha çox ləzzət edir sürmək. Şəhərdə də sadəcə haradansa harası çatmaq üçün A nöqtəsinə, B nöqtəsinə. Velosiped fiziki güc tələb etdiyi üçün sağlamlığa da müsbət təsir göstərir. Yanacaq sərf etmədiyi üçün isə eyni zamanda ekologiyada təsirsiz ötüşmür. Gəlin həm sağlamlığımızı, həm də dünyamızı qoruyaq. Rauf Məmmədov, Emin Tağıyev, Teleseher.